Ayətullah Nuri Həmədanının Azərbaycana gəlişi olduqca fəvqəladə bir hadisə idi. Yəni bu son illər ərzində baş vermiş böyük bir hadisə idi ki, İslam aləminin, Şiə aləminin birinci şəxsiyyəti, mərci təqlid həddində olan bir şəxsiyyət Azərbaycana qədəm qoyub və gələ və gəlişinin hədəfini də müsəlmanlar arasında olan birliyi möhkəmlənməsi kimi elan eləyə. Bu, böyük bir hadisə idi Azərbaycan üçün, Azərbaycan tarixi üçün. Və bu anın gəlişinin də yəni göstəricisi iki dövlətlər arasında olan əlaqələrin və münasibətlərinin möhkəmlənməsinə yönəlmiş bir hadisə idi ki, artıq Azərbaycanla İran ölkələri arasında əlaqələr bu həddəyəcən inkişaf eləməkdədir ki, artıq bir mərciyi təqlid həddində olan bir şəxsiyyə Azərbaycan dövləti tərəfindən, rəsmiləri tərəfindən Azərbaycana dəvət oluna və böyük kütlə qarşısına çıxar, bütün Azərbaycan xalqı ilə yaxın ünsiyyətdə, münasibətdə ola. Bu, təbii ki, iki ölkələrin də arasında olan xoş münasibətlərinin göstəricisidir. Bildiyimiz qədər siz bugünə kimi Azərbaycan Xanlar Məclisində də təmsil olmuşsunuz. Bilmək istədik, bundan sonraki Romalar Məclisində, bundan sonraki fəaliyyətiniz necə olacaq? O cümlədir, biz əvvəllər, yəni bu son 4-5 il ərzində ruhani qardaşlarımızla yığılıb Azərbaycan Ruhanilər Məclisi təşkil eləmişik. Mən də belə xülasa gəlməli oldu İslam Partiyasına və gəlməzdən əvvəl biz rəsmi şəkildə rəsmən Azərbaycan Ruhanilər Məclisinə müraciət elədik və geniş müzakirədən sonra Azərbaycan Ruhanilər Məclisinin qərarı oldu ki, biz həm Azərbaycan Ruhanilər Məclisində öz üzviyyət haqqımızı hifz edib, saxlayıb, qorub, yəni qalayıb o üzviyyətdə onların üzvi və bir hissəsi kimi və eyni halda da onların üzviyyətində olmaqla yanaşı İslam Partiyasında da öz fəaliyyətimizi göstərək üçün İslam Partiyası ilə İslam Partiyasının hədəfləri ilə Azərbaycan Ruhanilər Məclisinin hədəfi həqiqətdə vəhdəti təşkil edir. Hər iki Azərbaycanın müvəffəqiyyətində, Azərbaycanın istiqlaliyyətində, Azərbaycan xalqının milli mənəvi dəyərlərinin qorunmasında böyük xidmətləri olub və olacaqdır bundan yana. Odur ki, biz üçün bu iki təşkilatı, belə deyək, hədəflərinin vahid olduğunu nəzərə alıb, Azərbaycan Ruhanilər Məclisinin ruhaniləri bu qərarı gəldi ki, biz həm orada qalayıq və həm də İslam Partiyasında fəaliyyətə başlayırıq. Belə bir sualım var idi. Bilmək istəyirdik, partiyada sizin gəlişinizdən sonra şöbələrdə, müavinətlərdə hansı bir dəyişikliklər var, yoxsa yox? Təbiidir. Təbiidir ki, bu dəyişikliklər, yəni hər halda bir təşkilatda rəhbərliyi dəyişdikdə müəyyən bir cüzgü olsa dəyişikliklər baş verir və bu sual təbii bir sualdır. Amma bizim bu partiyaya gəlişimiz, biz kadr ixtisarı ilə bu dəyişiklikləri eləmək istəmirik. Bu dəyişikliklər olacaq, amma cəlb eləməklə yeni kadrlar və cavan, savadlı, əqidəli kadrların cəlb olunması ilə biz bu dəyişiklikləri inşallah həyata keçirməyə əzmindəyik.